Selamlar dostlar, yepyeni bir videolar karşınızda, yepyeni bir PUBG Mobile videosuyla karşınızda. Bugün PUBG oynamayacak, PUBG'de en yakın takipçinin hesabı uğurlandı ve hesabı uğurlanmamıştan qabaq mənə dostu almıştı ve keçen defa dedim ki gel senden vs atak, çünkü şundan sonra ben ona dedim ki niye atmırsan, niye girmirsan, dedim ki hesabı uğurlandı. Bu hesabı uğramamıştan da bak, o mənim dostluq atmışdı və mən də bugün o hesaba giriş edəcəm. Giriş etməcəm və o hesabı oradan tapmışam və hamısını video altına tapmışam. Və araşdıracam o hesabı oradan, başqa-başqa hesabı olur falan, onu deyəcəm ki, başqa-başqa hesabı atacam. Bu artıq mənə tanıyacaq, çünki bildi ki, mən Abasa Fosinəm, mən o tanıyacaq ki, tanıdı və təsdiq etdirəcəkdim və mən Azərdan canlıq girdəcəkdim və onu hər tərəfdən hesabı uğurlanan uşağın adı İsmaildir və hətta qonşumuz sayılır, demək olar, bizim evləri yaxın biraz. Onda canlı videomuza keçək, hamısını kaybolduğumu anlayam və onda canlı kaybolduğumu olan şeyləri göstərim sizə. Sən deyirsən ki, İsmailin dayısı oğluyam. Bu dostlar, oğurlandı. Hesabı oğurlandı və hay vermir. Adınız nə idi? Bayaqdan danışıram dostlar, hay vermir. Çox bayaqdan danışırdı dostlar, hay vermir, hay verirdi. Adını falan dedi. Yo, adını demədi, deyəcək. Nə idi adınız? İsmail dayısı oğluyam. Deyəcək, İsmail dayısı oğluyam. İsmail yanımdadır indi. Yanımdan dedik, İsmail yanımdadır və şu burada qorxuluq yanımdır bunda. Qarın tanıdır İsmail. Danışır ama çox qarın. İsmail, deyək dayın oğludur. Deyək dayısı oğluyam. Yəni ki, ondan bunu tutdum. Bu hesabı onu takip etmeyeceğim, bu hesabı var. Şimdi başka bir hesab atacağım. Dostlar, bu adamı az önceli gören zahmet olmasa yorumlarda yazsın. Onlar onun kodunu istedim. Belə atarsan adamı, belə qoxdu. Qoxdu və qaçdı dostlar. Yani ki, onun İsmail'in hesabını oğlanı takmışam. Adını da falan soruşdum hamısı. Ama cevap vermedi. Və mən başqa hesabla ona dostluq atacam və onunla çox yaxınlanacam belə və həmin hamısını da videosunu çəkəcəm və bu mənim obursu hesabımdır, mənim indiki hesabım budur dostlar, bu hesab indiki hesabımdır, paltarımı da görürsünüz buradan, yəni yeni bir paltar aldım, silahım da vaxtı tıxarı rəngimin, məsələn gördüyünüz kimi hesabı oğlanı tapmışam. Və onu əlimə düşdəxəcəm və o hesabı yerindən ondan alacam, ondan koydumu falan istəyirəm hesabım və hesabı yerini İsmailə qaytaracam. Onu əgər hesabı verməsə, onu yalanan dedim ki, əgər hesabı verməsə səni polisə şikayət edəcəm. Bu arada həmin adam məndən deyir ki, mənim 12 yaşım var, amma ondan 10-18 yaşım var dostlar. Həmin adam mənə biraz böyükdürsü, bilməyəm daha doğrusu necə edəyim. Elə mənə tanışıda bildirəm. Kanalıma abunə olub unutmayın, videomuzda qədər özüm anlaşıq üçün like atıb, videomuzu bəyənin, yorum yazın.